Davud Kazımov 1926-cı ildə Bakıda dünyaya gəlib. Ona sənətin sirlərini xalq rəssamı Kamil Xanlarov öyrədib. Davud Kazımovun yaradıcılığında Azərbaycanın müxtəlif bölgələrində yaşayan insanların həyat tərzi, adət-ənənələri, milli geyimləri kimi mövzular xüsusi yer tutub. Sərbəst yaradıcılığa 2-ci Dünya Müharibəsinin bitdiyi vaxtlardan başlayan rəssamın ilk əsərlərindən biri elə müharibədən qayıdan əsgərlə bağlıdır. Rəsmin adı isə Əsgərin Qarşılanması adını daşıyır. Rəssamın yaradıcılığında neft daşlarının təsvirinə də yer verilib. O, neft daşlarına dəfələrlə səyahət edib və orada etdiyi müşahidələri kətana köçürməyi bacarıb. Davud Kazımovun səyahətləri təkcə neft daşları ilə və Azərbaycanın bölgələri ilə yekunlaşmayıb. Xalq rəssamı İspaniya silsiləsi və Bolqarıstan silsiləsi adını verdiyi əsərlər topluları ilə məhz həmin ölkədə ezamiyyətdə olarkən çəkib.